Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. İsrailin sabiq baş naziri Ehud Olmert'in Bakıda jurnalistlərə açıqlamasında dediyi, İran Azərbaycanla hər hansı qarşıdurmaya başlamazdan əvvəl bir daha düşünməlidir sözlərinə Tehranın Bakıdakı səfiri Seyid Abbas Musevi hədə ilə cavab verib. Axaraz xəbər verir ki, İran səfiri Ehud Olmert'in sözlərini İran raketlərinin fonunda paylaşıb və İncildən bu sözləri yazıb. Həkim öz özünü sağaltmalıdır. Latınca olan bu sözün mənası insanın öz qüsurunu düzəltməli olduğu haqda nəsihət olsa da, Musevinin İran hərbi arsenalını nümayiş etdirən fotonu bu sözlərə əlavə etməsi tam fərqli anlama gəlir. Qeyd edək ki, Global Bakı Forumunda iştirak edən İsrailin sabiq baş naziri Ehud Olmert jurnalistlərə açıqlamasında İran Azərbaycanla hər hansı qarşıdurmaya başlamazdan əvvəl bir daha düşünməlidir deyib və əlavə edib ki, Azərbaycanın güclü dostları var. İsrail də onların arasındadır. Azərbaycan ordusu son bir neçə ildə öz gücünü sübut edib, ölkənin ərazi bütövlüyünü bərpa edib. Tehranın Bakıya testi, Türkiyə və İsraili yoxlayır. İran təyyarəsinin sərhədimizə yaxın uçuş həyata keçirməsinin məntiqi budur ki, Tehran Azərbaycanı, Türkiyəni və Azərbaycan-İsrail strateji tərəfdaşlığını test edir. Tehran ilk növbədə Azərbaycanın və Türkiyənin təxribatı reaksiya gücünü müəyyən etmək istəyir. Türkiyə dəhşətli zəlzələnin nəticələrini aradan qaldırmaqla məşğuldur. Eyni zamanda prezident və parlament seçkiləri kampaniyasına start verilib. Tehran hesab edir ki, Ankaranın başı qarışıqdır. Bu sözləri politoloq Elxan Şahinoğlu ötən gün İran qırıcısının sərhədimiz üzərindən uçması haqqında danışarkən deyib. Bu arada İsrail-İran gərginliyi artıb. İsrail rəsmiləri İranın nüvə silahı əldə edəcəyinə imkan verməyəcəklərini açıq bildiriblər. İran isə uranı zənginləşdirməklə məşğuldur. Toqquşma qaçılmaz ola bilər. Tehran Azərbaycan-İsrail strateji əməkdaşlığından ehtiyatlanır. Rəsmi Bakı dəfələrlə bildirib ki, üçüncü dövlətlərin Azərbaycan ərazisindən İrana qarşı istifadəsinə icazə verməyəcək. Tehran buna inanmır. Tehran Azərbaycana qarşı təxribatların miqyasını o həddə çatdırıb ki, bizi ABŞ və İsraillə daha sıx hərbi əməkdaşlığa sövq edir. Politoloq qeyd edib. Hücumda olan ruslar dalana dirəniblər. Ukrayna ordusu irəliləməyə başladı. Rusiya hərbiçiləri və Wagner qrupunun muzluları Baxmuta hücumlarını davam etdirsələr də, şəhər ətrafında heç bir irəliləyiş əldə edə bilmirlər. Telegraf.com xəbər verir ki, bu barədə ABŞ-ın Müharibə Araşdırmalar İnstitutunun son hesabatında deyilir. Analitiklər qeyd edirlər ki, ruslar bütün səylərə baxmayaraq Baxmutda Ukrayna ordusunun müqavimətini qıra bilmirlər. Baxmut uğrunda döyüş bir neçə aydır davam edir. Son vaxtlar işğalçılar şəhəri mühasirəyə almağa çalışırlar. Amma Ukrayna silahlı qüvvələri inadkar müqavimət göstərməkdə israr edir. Bundan əvvəl analitiklər Wagner lideri Yevgeni Prigojinin Baxmut uğrunda döyüşdən sonra öz şirkətini sərt ideoloji prinsip əsasında elit hərbi təşkilata çevriləcəyini deməsinə diqqət çəkiblər. Bununla əlaqədar olaraq Araşdırmalar İnstitutunun analitikləri xatırladılar ki, son vaxtlar Wagner Rusiyada işə qəbul mərkəzlərini genişləndirir və gəncləri cəlb etməyi hədəfləyir. Analitiklər güman edirlər ki, Prigojin bu həmlələri ilə Ukraynadakı rus qoşunları arasında öz qrupu ilə xüsusi rola nail olmaq istəyir. Baxmut istiqamətində nəticə əldə edə bilməsə də bu planı baş tutmayacaq. Bundan əlavə analitiklər Ukrayna silahlı qüvvələrinin Svatova istiqamətində irəlilədiyini deyirlər. İşğalçılar isə Zaporojyedə istehkamlar qurmağa davam edir. Xankəndindəki qondarma rejimin lideri Arayik Artunyan istefaya gedəcək. Global Info xəbər verir ki, bu məlumat Artunyanın mətbuat katibi Lusini Avasinyanın bəyanatında yer alıb. Bununla belə o Artunyanın istefası üçün əsas şərtin dırnaqarası hakimiyyətin etibarlı ötürülməsini təmin etmək və təhlükəli silkələnmələrdən qaçmaq olduğunu bildirib. Avanesyan yalnız bundan sonra Artunyanın istefaya gedəcəyini bildirib. Artunyan belə çətin şəraitdə üzərinə götürdüyü məsuliyyətdən yayınmaq niyyətində deyil. Maraqlı məqam Avasinyanın açıqlamasının sosial şəbəkələrdə Artunyanın istefaya gedəcəyi ilə bağlı iddiaların ortaya çıxmasından sonra yayılması olub. Məhz bu məqam Xankəndindəki separatçı elita daxilində parçalanmanın gücləndiyini iddia etməyə imkan verir. Önəmli məsələ isə Artunyana qarşı bu tələbin Vardanyana yaxın qruplar tərəfindən gələcəyi ehtimaldır. Onsuz da bu qruplar Xocalıda Bakı ilə separatçılar arasında keçirilən görüşdən sonra parlamentin iclasını boykot ediblər. Üstəlik görüşdən az sonra qondarma rejimin dırnaqarası dövlət naziri Qurgin Nersisyanın İrəvanla Xankəndi arasında Qarabağla bağlı fikir ayrılığı yoxdur deməsi də bu qrupun Artunyana təzyiqlərini artırıb. Bu prosesin arxasında isə Ruben Vardanyanın dayanması ehtimalı böyükdür. Bununla belə Avanesyan Paşinyanın Artunyandan Bakı ilə inteqrasiyanın başlatması tələblərinə də aydınlıq gətirib. O açıqlamasında dolayı yolla
Paşinyanın Qarabağdakı qondarma liderə bu tələbi irəli sürdüyünü təsdiqləyib. Hansı fikir ayrılıqları və proseslərin olmasına baxmayaraq, Artunyan əmindir ki, erməniliyin fərqli hissələri arasında parçalanma və gərginliyin artması yol verilməz və təhlükəlidir. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan aprel ayında İstanbulda Rusiya və Ukrayna liderləri arasında görüş təşkil etmək istəyir. Bunu Türkiyə Prezidenti yanında Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Profesör Çağrı Erhan Lentaruya müsahibəsində deyib. O bildirib ki, Türkiyə Prezidenti hərbi əməliyyatları davam etdirməyə çalışan, Rusiya ilə istənilən danışıqlara qarşı çıxan ABŞ və Böyük Britaniyanın təzyiqi altındadır. Rusiya və Ukrayna liderlərinin görüşünün baş tutma ehtimalı varmı? Bakı Politologlar Klubunun sədri politolog Zaur Məmmədov müsavatqoma açıqlamasında bildirib ki, indiki halda Rusiya və Ukrayna prezidentlərinin görüşə razılıq verəcəkləri və bir-biri ilə bağlı qapılar arxasında görüş keçirəcəyi real görünmür. Ekspert qeyd edib ki, Rusiya və Ukrayna arasında hərbi əməliyyatlar davam edir. Tərəflərin müharibənin dayandırılması ilə bağlı mövqeyləri bir-birindən qəti şəkildə fərqlənir. Çətin ki, iki lider bir-birini görmək istəsin. Ukraynanın arxasında olan qüvvələr öz məqsədlərinə çatmaq üçün indiki mərhələdə müharibənin dayandırılmasının tərəfdarı deyillər. Eyni zamanda ola bilsin ki, bütün qüvvələr müharibənin daha da sərtləşməsinin heç tərəfdarı deyillər. Erdoğana gəlincə, Türkiyə lideri o şəxsdir ki, müharibə başlayandan dəfələrlə Rusiya və Ukrayna arasında sülhün əldə edilməsi üçün əlindən gələni etdi. Əgər Türkiyə lideri kimi bir çoxları dünyanı düşünsəydi və tərəflərə təsir edəcək gücə malik olsaydı, çoxdan müharibəni dayandırmışdılar. Əfsuslar olsun ki, Türkiyənin bu aktivliyinə, hər iki tərəfi yaxşı münasibətlərinə qısqancıqla yanaşan qüvvələr öz platformalarında öz istədikləri zaman müharibənin dayandırılmasını tərəfdardırlar. Türkiyənin bu kimi bəyanatlarına, fəaliyyətinə heç də isti baxmırlar. Ermənistan Praqa və Soçi sənədləri ilə Azərbaycanın Qarabağ üzərində suverenliyini tanıyıb. Bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev reporta müsahibəsində bildirib. Ermənistanın 30 illik işğalına, etnik təmizləməyə və kütləvi dağıntılarına baxmayaraq Prezident İlham Əliyev 44 günlük vətən müharibəsindən az sonra xoş niyyət nümayiş etdirərək ərazi bütövlüyünün və suverenliyin qarşılıqlı şəkildə tanınması əsasında sülh gündəliyini irəli sürmüşdür. Prezident İlham Əliyev dəfələrlə vurğulamışdır ki, Ermənistan və Azərbaycan arasında sülh sazişi üzrə danışıqlar və Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar bir-birindən tamamilə ayrı iki xəttdir. Hikmət Hacıyev vurğulayıb. Azərbaycan Respublikası Prezidentinin köməkçisi qeyd edib ki, bu xüsusda 2022-ci ildə Azərbaycanın əsas mahiyyəti ərazi bütövlüyünün və suverenliyin qarşılıqlı şəkildə tanınmasından ibarət olan və sülh müqaviləsinin əsasını təşkil edəcək 5 məşhur prinsipi Ermənistana təqdim edib. 2022-ci ilin oktyabr ayında Praqa və Soçidə keçirilmiş görüşlərdə Azərbaycan və Ermənistan 1991-ci il Almatı bəyannaməsi əsasında bir-birinin ərazi bütövlüyünü və suverenliyini qarşılıqlı şəkildə tanıdıqlarını bəyan etmişdilər. Almatı bəyannaməsi ilə yeni müstəqillik qazanmış ölkələr SSRİ dövründə keçmiş müttəfiq respublikaların inzibati sərhədlərini tanıyırlar. Beləliklə, Praqa və Soçi sənədləri ilə Ermənistan Azərbaycanın Qarabağ üzərində suverenliyini tanımışdır.